Sabahınız xeyir olsun. Kanal Oyunçunun efirində xəbərləri izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycanın Laçın rayonunun Ermənistan silahlı qüvvələri tərəfindən işğalının 28 ili tamam olur. İşğal nəticəsində Laçında bir şəhər, bir qəsəbə və 120 kənd düşmən əlinə keçib. 264 nəfər şəhid olub, 65 nəfər girov götürülüb, 103 nəfər əlil olub. Rayon üzrə 1 yaşdan 16 yaşa dək 24.374 uşaqdan 18-i şəhid, 225 nəfəri əlil olub, 31 nəfəri hər iki valideynini itirib, 64.000 nəfər isə məcburi köçkünə çevrilib. Rayon ərazisindəki 133 iri və orta müəssisə, 20 tibb müəssisəsi, 217 mədəniyyət ocağı, 40-a dək mədəniyyət və tarixi abidə onlarla təhsil müəssisəsi hazırda işğal altındadır. İşğal nəticəsində 1835 kvadrat kilometr ərazisi olan Laçın rayonundakı bir sıra tarixi mədəniyyət abidələri düşmən tərəfindən talan edilib və ya erməniləşdirilib. Əhəmiyyətli geostrateji mövqeyə malik olan Laçının işğalı Azərbaycan iqtisadiyyatına ciddi ziyan vurub. Düşmən rayonun yüngül sənaye mərkəzini, kənd təsərrüfatı sahələrini yararsız hala salıb. Yeni baş prokuror Kamran Əliyev bütün köməkçilərini vəzifədən azad etdi. Belə ki, işdən azad olunan baş prokuror köməkçiləri daha aşağı vəzifələrə təyin olundu. Onlardan üçünün isə tanınmış şəxslərin övladları olduğu məlum oldu. Yeni baş prokuror Kamran Əliyev bütün köməkçilərini Namiq Məmmədov, Toğrul Muxtarov, Fərid Dadaşov, Natiq Eyvazov, Elvin Bəşirli və Elnur Eyvazov vəzifədən azad edib. İşdən azad olunan baş prokuror köməkçiləri daha aşağı vəzifələrə təyin olunub. Onlardan üçü isə tanınmış şəxslərin övladlarıdır. Vəzifədən azad olunaraq Beynəlxalq Əlaqələr İdarəsinə prokuror göndərilən Elnur Eyvazov uzun müddət prokurorluq orqanlarında yüksək vəzifələrdə çalışmış Əli Eyvazovun oğludur. Vəzifəsini itirən digər köməkçi Namiq Məmmədov isə sabiq nəqliyyat naziri Ziya Məmmədovun qardaşı Nəriman Məmmədovun oğludur. O, bundan sonra qurumun Fövqəladə Hallar Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidməti, Dövlət Sərhəd Xidmətinin istintaq, təhqiqat və əməliyyat axtarış fəaliyyətində qanunların icrasına nəzarət idarəsinin prokuror vəzifəsində çalışacaq. Başqa bir köməkçi Toğrul Muxtarov isə qurumun daxili işlər orqanlarının istintaq, təhqiqat və əməliyyat axtarış fəaliyyətində qanunların icrasına nəzarət idarəsinin rəis müavini göndərilib. Toğrul Muxtarov isə Rusiyada fəaliyyət göstərən tanınmış iş adamı Novruz Muxtarovun oğludur. Onun qaynatası isə Embavut şirkətinin sahiblərindən biridir. Dünən əmrləri verilən 6 köməkçidən üçün isə sabiq baş prokuror Zakir Qaralov vəzifədən getməzdən bir neçə gün öncə bu posta təyin etmişdi. Azərbaycanın Mədəniyyət Naziri Əbülfəz Qarayevin şirkəti və aldığı rüşvətlər üzə çıxdı. Bu barədə araşdırmaçı jurnalist Cavanşir Həsənli məlumat yaydı. Araşdırmaçı jurnalist Cavanşir Həsənli Əbülfəz Qarayevin topladığı pulların bir qismini sabiq deputat Hüseyin Bala Mirələmovla Panamada şəriki açdığı Rimba şirkətinə ötürdüyünü bildirdi. Cavanşir Həsənli nazirin məlum olan bəzi korrupsiya faktlarını da özə çıxardı. Belə ki, araşdırmaçı jurnalist nazirin İrəvan Dövlət Dram Teatrı ilə bağlı layihədən 900 min manat, Aşıq Hüseyin Bozalqanlının Ev Muzeyi və Tovuz Mədəniyyət Evi ilə bağlı layihədən 751 min manat, hər ay musiqi məktəblərindən ona çatan vəsaitin 11 min manat, ay ərzində 15 darədən yığılan 60 min manat, şirkətlərin qaytardığı vəsaitdən 290 min manat, rayonlarda aparılan təmir işləri ilə əlaqədar ayrılan vəsaitdən isə 1 milyon 500 min manat mənimsədiyini qeyd etdi. Şirkətin adına gəldikdə isə Rimba Malaziyalıların dilində cəngəllik, mədəniyyətdən, gözdən, könüldən uzaq dərin meşəlik deməkdir. Göranboy rayon Qızılhacılı qəsəbə sakini Arzu Verdiyev icra başçısının birinci müavini Ceyhun Əsanov tərəfindən təhqir olunduğunu, daha sonra isə müavin və icra işçiləri tərəfindən pəncərədən atıldığını iddia etdi. Göranboy rayon Qızılhacılı qəsəbə sakini Arzu Verdiyev media vasitəsilə etdiyi şikayətdən sonra icra başçısının birinci müavini Ceyhun Həsənov tərəfindən görüşə çağrıldığını bildirdi. Arzu Verdiyev açıqlaması zamanı müavinin xidmət otağına daxil olan kimi təhqir olunduğunu, daha sonra isə icra hakimiyyətinin bəzi işçiləri ilə birlikdə
onu döyərək pəncərədən atdıqlarını iddia etdi. Arzu Verdiyev hadisə nəticəsində başından çoxsaylı xəsarətlər aldığını, şüşə qırıntılarının isə bədəninin müxtəlif hissələrini zədələdiyini vurğuladı. Dövlət Təhlükəsizliyi Xidmətində istintaq aparılan cinayət işi çərçivəsində təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində axtarış elan edilmiş, 1984-cü il təvəllüdlü Azərbaycan Respublikasının vətəndaşı Adilov Salih Valehoğlu Türkiyənin Van şəhərində saxlanılaraq ölkəmizə gətirildi. 2008-ci ildə Salih Adilov tərəfindən dini radikal qruplaşmanın digər üzvləri ilə birlikdə Tərtər rayonunda yerləşən Ensayla hərbi hissənin döyüş postuna silahlı baskın edilib. Bir əsgər öldürülüb və bir əsgər ağır yaralanıb. Hadisə yerində müxtəlif silah sursat uğurlanıb. Salih Adilov cinayət məsuliyyətindən yayınmağa müvəffəq olaraq, ölkə hüdudlarından kənarda qanunsuz fəaliyyət göstərən silahlı birləşmələrin tərkibində iştirak etmək üçün 2009-cu il mayın 14-də Azərbaycan Respublikasının ərazisini İran İslam Respublikası istiqamətində tərk edib. Oradan isə qaçaq yolla Pakistan İslam Respublikasının Şimali Vəziristan vilayətinə gedərək, Taliban terror təşkilatının himayəsi altında fəaliyyət göstərən Vüqar Hacızadə Hacızadənin rəhbərliyi etdiyi terror qruplaşmasına qoşulub. 2010-cu ildə Vüqar Hacızadə Beynəlxalq Antiterror Koalisiyasının qüvvələri tərəfindən məhv edildikdən sonra həmin qruplaşmaya Salih Adilov başçılıq edib. 2014-cü ildə Taliban terror təşkilatının vasitəsilə o gizli yolla Türkiyəyə, oradan isə Suriyaya getmək istəyərkən İran ərazisində yerli hüquq mühafizə orqanları tərəfindən həbs edilib. 2019-cu ildə azad edildikdən sonra Salih Adilov qeyri-qanuni yolla Türkiyə ərazisinə keçərək orada gizlənib. Hazırda həbs olunmuş Salih Adilov barəsində cinayət işi davam etdirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Mətbuat Xidmətinin əməkdaşı Fazil Talıblı hazırda 300 min vətəndaşın ikinci ay üçün bir dəfəlik yardımın banklara köçürüldüyünü, mayın 24-nə kimi isə 600 min vətəndaşın bir dəfəlik yardımla tam təmin olunacağını vurğuladı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Mətbuat Xidmətinin əməkdaşı Fazil Talıblı açıqlaması zamanı hazırda 300 min vətəndaşın ikinci ay üçün bir dəfəlik yardımın banklara köçürüldüyünü bildirdi. Eyni zamanda Fazil Talıblı bankların istirahət günlərinə kimi bütün ödəmələri vətəndaşların bank kartlarına köçürəcəyinə inandığını və bu həftənin sonuna kimi 600 min vətəndaşın ödəməsinin tam təmin olmayacağını vurğuladı. Sonda isə Fazil Talıblı 190 manat bir dəfəlik ödəmə bank kartına köçürüləndən sonra vətəndaşın istənilən vaxt onu ala biləcəyini qeyd etdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.